Müzikal Stüdyo təqdim edir. Böyük müəllim sizə misli görülməmiş muğam ərmağan etmək istəyirəm. Fruit Loops muğamları bəstələmişəm. Budur böyük müəllim, onun iki dostu, Rodes dostu və Divardır. Divar yanı Hasar müəllimdir. Uşaqlar da öz yerində intellektli, həm ağıllı, həm bilikli, tədarüklü, məvaciblidir. Çox vacibdir onlar üçün kitab, elm, bilik, savad qazanırlar. Çoxlu savab verib hər suala cavab. Əksəri də hazır cavab, hazır şablon cavablar var. Böyük müəllimdən alıblar, imtahanlarda yazırlar. Statuslar havalarda uçurlar və tweetlər paylaşırlar. Nostalgiya şəkillərə, keyfiyyətli kommentariya. Bölüşürlər öyrəndiyi bilikləri, şeir edirlər. Yerli xəbər portallarından aldıqları məlumat. Oxumurlar heç məlumat, filmə baxıb rəqs edirlər. Kitabları xətm edirlər, reklam edib dərc edirlər. Mediaya heç inanmırlar, yalnız qəzet oxuyurlar. Düzgünlüyə verib fitvə haqsızı report edirlər. Nəqarəti xodlayın. Budur gəldi böyük müəllim, açılıbdır Lala Nərgiz. Açılıbdır Lala Nərgiz. Açılıbdır Lala Nərgiz. Budur gəldi böyük müəllim, açılıbdır Lala Nərgiz. Açılıbdır Lala Nərgiz. Açılıbdır Lala Nərgiz. Budur gəldi böyük müəllim, açılıbdır Lala Nərgiz. Açılıbdır Lala Nərgiz. Açılıbdır Lala Nərgiz. Budur gəldi böyük müəllim, açılıbdır Lala Nərgiz. Açılıbdır Lala Nərgiz. Açılıbdır Lala Nərgiz. Bu bir diss deyildir. 2014. Bizim öz söhbətlərimiz var. Heç bir reperə söz ataraq qalxmaq istəmirik. Statuslar havalarda uçurlar. Məlumat. Hə Şəmayın, hə Məğrunç, hə Qağayın. Yaxşı ki var okyan hitləri. Əksəri də hazır cavab, hazır şablon cavablar var. Klanlardan klan seçək. Ulu öyrətmən Qağayı müəllimə salam olsun. Bu filmdə görəcəyiniz bütün hadisələr real həyatdan götürülüb, elə öz həyatımızdan. Qapını aç. Kimdi? Məzələnmə, iş görürük. Qapını aç. Tanış olun, bu Hasardır. Salam Hasar müəllim, gözlərin aydın olsun. Haqqın ən sadiq qulunu görməmisən. Haqqın ən sadiq qulu bugün öldürdü özünü. Hə, yaxşı, sonra danışarıq. Bu məşhur otaq artıq Azərbaycanda. Şad günlərinizdə bu otaqda otura bilərsiniz. Bu inanılmazdır. Siz hətta bu otaqda gəzə də bilərsiniz. Bu otaqda keçirdiyiniz hər dəqiqə 60 saniyədir və hər dəqiqənin öz hökmü var. Allahın işini bilmək olmaz. Nəfis tərtibatlı 450 nəfərlik möhtəşəm zal bu deyil, qarışdırmayın. Burada milli və Avropa çempionatlarının oyunlarına baxa bilərsiniz. Bu gördüyünüz otağı Azərbaycanın cənub-qərbindəki böyük kiçik yeri bilən Qafqaz sıra dağlarının cənub-şərq yamacında yerləşən İçəri şəhər metrosunun Quruçay dərəsində, Suluçay çayının sol sahilində, çaydan 3 kilometr aralıda, oradan da bir xeyli düz gedəndən sonra kimdən soruşsanız sizə göstərəcək. Bu otaqda 350-400 min illik tarixə malik olan ilk qadın alt paltarı tapılmışdır. Bu qiymətli tapıntının aşkar edilməsindən sonra bu otağa diqqət daha da artmışdır. Bu da qonaq otağı, daha ayrı, amma hələ bura qonaq gəlməyib. Bundan sonra... Nədən sonra? Bundan sonra. Bugünə kimi bircə dənə də olsun zəmbəli bir şey çəkməyibsiniz. Götürün, bundan sonra çəkərsiniz. Gərək hər şeyi mən edeyim. Bəlkə içməkdə nəsə istəyirsiniz? What? Oh, I am sorry. Would you like to drink something with us? Yeah, I am tea. Are you tea? I am tea too. Deməli, I am tea. I am tea, nəl olsun? Limon, şaftalı, persi, keşni, şüt. İçi bir manadı. Böyük müəllim. İlk təklifini bunun böyük rəzmələri də var, sənədli filmindən alsa da, sənədləri qaydasında olmadığı üçün oynaya bilməmişdir. Gördüyünüz bu üç otaqlı reklam agentliyinin böyüğüdür. Amerikanın reklam agenti olduğu söz söhbətləri də gəzir.
Aleridir, 3 otağı var. Zarafatı yemiştirin. Ben yemiştirerim. Şakir. Afrika'nın ziyalı ailesinde dünyaya gözünü açır. Ve o değege bildirip ki ışığı söndürün, gözüme düşür. Bu ışığı onda gören valideynleri, oy bla, bu ne ışıktı deyip evden boğurlar. Aygün Kazımova'nın Cibuti konserinde koy ışığı söndürün mahnısını eşitenden sonra ilk teyareyle Bakı'ya göçüp. Subaydır 2 metresi var. Otur aşağı, sonra yürüştürersen. Sizden bir şey isteyeceğim. Pilot seçilici elemelisiniz. Pilot ben olamam, uşağım lazım oldu benim. Amal. Gözünde kusur olduğu için hamanın kör amal değil. Gözüyle görmese inanmır. Öz gözünde tiri görmür, başkasının gözünde de tiri görmür. Ne isteyesiniz axı bu uşaqdan? Görmür de, alelidir, iki gözü var. Sen hiç düz yolda geriye bilmirsen, sen hiç eğri yolda geriye bilmirsen, sen hiç geriye bilmirsen, Sermaye. Qardaşı təhsil ən saylı hərbi rayonun adsız yüksəkliyindən qaçmışdır. Bu biabırçılığa dözməyən ailə sərmayəni təhsil dalınca Bakıya göndərib. Təhsili yarıda qoyub eş işrətə qoşandığı üçün pulu qurtalıb və yarı yolda qalıb. Adının çəkilməsini istəməyən Cavid onun halını acıyaraq onu bulutuzla Bakıya göndərmişdir. Subaydır, WhatsApp-ı var. Rəf demişkən, Elşad Xoseyn da adını çəkmədən keçmək olmaz. Elşad Xose. Yadıma gəlirdin dəfələ yolla gedirdin. Hə, sənin. Sizdən yaxşı olmasını bir dənə bomba qız keçdi. Nəsə buna söz alatdım, cavab vermədi. Onda dedim ki, mən Seydəm, özüm heç, mən cəddim qız tuturur. Seyid. Bu dünyaya ağır seyidlərə etiraz olaraq gəlir. O qədər düşük sərafatlar edir ki, dostları onu yüngül seyid olaraq çağırır. Cəddini qapıya qoysan, heç top da tuta bilməz. Dərviş toyuna qız tutmağa gedir. Subaydır, bir qoşası var. Seyid, az yüngül yerə də, bəsdir də ağızda gələni danışdım. Görsən ki, söhbət edir də. Səndə danışsan, səndə pilot olar, səndə olsa-olsa kör bağırsan olar. O da ki, gərək qəşək yerdə tanışın olsun, xaişlə, minnətlə də. Mən kör bağırsam olaram. Bu mənim uşaqlı arzım olur. Kör! Bağırsaq yerində tuvalətə bir yol tapıb gedər. Sən özün heç tuvalətə gedə bilmirsən. Xeyr, qapıya qədər aparırlar. Qalanını özüm bacarıram. Buradan düz geçsen, sağladın oradan. Yaxşı? Hı. Oradan kimlə sorsan göstərəcəkdi. Bir də yolu kesən bir ehtiyatı ol, çatan ki, özən gəlir. Yaxşı? Alo. Düz get. Qabağa, sağa, sağa, bir də sola. İki aşağı, bir yuxarı. Üç bıcaq, rol kəlləri qaldır geçsin. Oldu, qabağa, oldu. Sağ ol. Hatta orada ne, sənin qohumun var idi test imtihanı. Nə oldu, verə bildi? Hə, verdi, özü də babası verir. Nə oldu, testin nəticəsi necə oldu? Allahca, hamilət də. Oo, Allah saxlasın. Oğlan deyə qız. No, I am T. I am T too. Anam acından öldü mən. Duşes gətirdə bilənsə. Gətirməyə. Deyə duşes düşməzi var. Gətir də sən. Gərək, duşes. Ha, məzələnməyin də söz dedik. Ala, saxla, saxla. Arxadan duşes var. Aldın mən deçim də. Görmürüm. Yalısında adın yazılır. Haa, bir. Aman, doğrudan lazım. Bəlkə nəsə zakaz eləyə yeməyə. Bir dəfə yığışmışıq belə uşaqlarla. Dedik, nə zakaz eləyək, nə zakaz eləyək. Desəm inanmıyarsınız. Sizcə nə zakaz eləyək? Hə? Toyuq dönək. Böyüməndi, siz buna nə edirsiniz? Zakazlarınızı gətirmişəm. Böyüməndi! Məllim demə mənə. Mən kiməm ki, boşmaqlarında pul qazanmaq üçün işləyən adi kuryerəm. Təhqir eləyin məni, söhüş-söhün, pulumu verməyin. Bu nə dönərli deyib, get təzdən gətirdin. Bu da dönərdir. Bunun sizdə toyuq vaxtı ki. Bu da toyuq.
Ay Allah, ay Allah, ay Allah. Хорошая собака. Хорошенька. Рекс, ай Рекс. Рекс. Кет топ яты. Neyse ki, belki soyunak saatçöle dikkat çeker. Aksa bize başka cür müşteri gelen değil. Bu kamerayla ne çeker? Hem de ki, bize kız lazımdı. Yığışmışız bura kişiler. Kız var da. Tatmış ama kişi, burayla reklam çekersin. Toyuğumuz da var. Serhat, serhatsiz ideyalar sahibidir. Seksdə Sərhəd tanımır. Tanısa da çox üz vermir. Mədəniyyətlər arası dialoqlarda sərhədləri qəbul etmədiyi üçün bu konferanslara qatılmır. Qonşuların təmas xəttində yaşayır. Subaydır, iki arvadı var. Oyan! Bizim broilerin məhsulları əl dəymədən, göz görmədən, söz atmadan hazırlanır. Üstəlik göz qoymadan ləvəngi olur. Düz vurmadan düzlü olur. Qızdırmadan əziyyət çəkir. Soyuq dəymədən şikayət edir. Toyuq dəymədən razıdır, ha? Allahım, şükür. Şükür söhbətindən də başa düşdüyünüz kimi, toyuqlarımız imtihanlardan halal yolla kəsilir. Yaxşı yerdə xorusu olduğu üçün rüşvət verdir. Donuz görəndə yolunu dəyişir, meyxanaçı görəndə dəyişir. Ünvanımız da 3'ün kurulunda ve 4'ün kvadratında yerleşir. İnternet Explorer. Adından da göründüğü gibi internetten de sipariş verebilirsiniz. İnternet Explorer. Ex-boyfriendiniz kadar lezzetli. Stop. Sen şimdi.